Davut. Ay Davut. Davut. Diyan buraya. Gör kim gelir. Ailesin ailen. Yaxşısan? Kefin yoktu bu. Niye kefin yoktu? Ha? Dəstərin çoxdur? Mən biləm ailen. İndi bütün uşaqlar dəstə çox verirlər. Oynamaqlara vaxtları qalmır. Sen hiç bir heyecanma. Yaxşı oldu. Yaxşı mı? Yaxşı. Bir heyecanma. Yaxşı ailen. Oldu. Axı mən səni çox istəyirəm. Hanı Davut? Mən səni çox istəyirəm. Oo. Dayı oynayaq. Gəl. Gəl ailen bacını oyna. Ailen. Oyna sən küsün mənə gittin elə. Sən axtarı tapa bilmədin. Mən küsmüşdün. Niyə? Ha, Ailen. Ailen, sən bir kefsiz yaraşır. Bax, sənə axı gülmək yaraşır, sənə əylənmək yaraşır. Sənə qəşəm bir ders oxumaq lazımdır, yoxsa spiqət var mənə. Ailen. Sən nə oyna? Davut. Gəl, davut. Buy. Ailen oynasa Ailen oyna, Ailenlə. Gəl, Ailen oyna, Ailen oyna. Ay, maşallah. Gəl. Ailen gel. Ötü kaç da tut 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 tut. Tut ay maşallah. Aa geçer. Ailen batsana Ailen. Ha? Batı da evde. O da dersi alır. Çünkü o için orta esmerdi diye tez gel. Hava geleceksin inşallah 220 saniye mektebe. Sen gözlüyorum ama hava geleceksin. Yaxşı. Çağırsam da gələcəksən inşallah. Nə? Çağırsam gələcəksən? Hə. Yaxşı. Han Davut hara getdi? Davut hara getdi? Aldı. Ay indi bir də mənə. Mən getəcəm. Mən getəcəm. Mən getəcəm. Yox. Allah! Ay maşallah. Qaşdan zot, qaşdan. Sən dirəsən, qolunda sancısan. Bax bax. Nə oldu abi? Nə oldu ayın? Qolunda sancı. Ay, qışqanırsın deyə. Ailen, indi maşallah, biz baxıram üzün gülməyə başladı. Üzün gülməyə. Həmişə belə şən ol. Hər bir uşaq Ailen şən olmalıdır. Bütün uşaqlara, bütün uşaqlara nə yaraşır? Gülməyə. Bax məsələn mən necə insanam səncə? Şənəm yoxsa... Ali, mən bax görüyüm. Məsələn, mən şənəm yoxsa qarqabaq? Yətər. Mən misal üçün. Görüşəm bəllim. Şənəm qarqabaq. Davud, səncə, şənəm uşaqdır yoxsa qarqabaq? Hanı Davudu? Davudan mı? Bir dəqiqə Davudun fikri ancaq futboldadır. Ha ha ha!